Həbər xəstəliklə mübarizə onun profilaktikasından başlayır. Ən son tibbi xəbərlər və məlumatlar. Yüksək ixtisaslı həkimlər. Sağlamlığınızın qayğısına vaxtında qalın. Tibb aləmindəki son yeniliklərlə sağlam yaşamaq həftə içi 5 gün saat 10:50-də invaziv kardioloq Rəsim Məhəramovun təqdimatında ictimai kanalda. Sağlam yaşamaq üçün əlinizdən gələni əsirgəməyin. Sağlamlıq mərkəzinin, qaraciyər xəstəlikləri mərkəzinin rəhbəri, tibb üzrə fəlsəfə doktoru, hepatoloq həkim Gülnərə Ağayeva qaraciyərdə yaranan müxtəlif səbəblə xəstəliklər haqqında danışacaq. Sağlam qaraciyərə sahib olmaq üçün nələri bilmək vacibdir? Bütün bunlar haqqında Gülnərə xanımla maraqlı söhbhətləri qaçırmayın. İnvasiv kardioloq Rəsim Məhəramovun təqdimatında sağlam yaşamaq həftə içi 5 gün İctimai Kanalda. Bura gəlməzdən öncə məndən bir çox dəyərlü, çox əziz bir dostum soruşdu ki, bu gün verilişinizin qonağı kim olacaq? Mən dedim ki, Azərbaycanda qaraciyər xəstəlikləri ilə mübarizədə yenilikləri gətirən mütəxəssis olacaq. Ki özünüz də izleyin və kimliyini görəcəksiniz. Əlbəttə qaraciyər orqanizmi laboratoriyasıdır, ən böyük vəzifəsidir. Qaraciyər səssiz orqandır və əfəs ki məlumatımız olmadan karaciyərimizdəki o var olan, yaranan həyatımız boyu müəyyən problemlər özünü səssiz şəkildə ilkin başlanğıcda göstərir, amma bir sonra həyatımızı iflic edə bilər və ya həyatımızı əlimizdən ala bilər. Bu xəstəliklər hansı xəstəliklərdir? Karaciyər xəstəlikləri haqqında bu sözü əsl mənasında bunu haqq edən bir mütəxəssis studiyamızda əyləşibdir. Mən böyük məmnuniyyətlə təkrar onu təqdim edəcək. Niyə təkrar dedim? Çünki dəfələrlə studiyamızın qonağı olub. Beləliklə Bakı Sağlamlıq Mərkəzinin Qaracəhr Xəstəliklər Şöbəsinin rəhbəri, hepatoloq, tibb üzrə fəlsəfə doktoru Günnarə xanım Ağayev va hal-hazırda studiyadadır. Görürsünüz kameralarınızda. Hoş gəlmisiniz xoş gününüz olsun. Təşəkkür edirəm yenə də bizim görüşümüzü təşkil elədiniz. Və e, mən əlbəttə ki e, çox istərdim ki, qara ciyərin problemləri barəsində ətraflı danışım və mənim hər bir bura gəlişim e, məqsədi odur ki, bizim əhalimizi düzgün istiqamətləndirmək, maarifləndirmək, e, qara ciyərə daha hörmətlə, daha diqqətlə yanaşmaqdır ə məsələ ondadır ki mən özüm bir təşəbbüs irəli sürdüm və xahiş elədim ki dekabrın əvvəllərində bizim Bakı Sağlamlıq Mərkəzində çek-up, qaraciyər çek-upı təşkil olunsun və orada endirimlər olunacaq. Bütün qaraciyər spektrini yoxlayacaqlar. Viruslu hepatitləri, Pİ mübadiləsini, zəhərlənmə dərəcəsini və öt durğunluğu dərəcəsini, qaraciyərin hüceyrələrinin dağılma testlərini və sər və s. Buların hamısı həmin o çekapa daxildi. Bundan əlavə qaraciyərin ultrasəs müayinəsi də daxildi və artıq bu ilkin baxışdır və yəni, yəni ilkin məlumatdır. Hansı ki, müəyyən dərəcədə qaraciyərin problemlərini açır, bizə məlumat verir və bəzən xəstələr bizə müraciət edəndə 2 3 göstəricini mənə təqdim eləyirlər və müalicə xahiş eləyirlər. O zaman mən onlara başa salıram ki, təkcə bir və ya iki göstəricilə mən səbəbini tapa bilmirəm və hər bir səbəbin öz istiqamətdə müalicəsi var. Ona görə bu geniş check-up-u təşkil eləməyimizin də məqsədi odur ki, əgər orada hansı bir dəyişikliyi biz aşkar elədik, artıq səbəbi də müəyyənləşdiriləcək və artıq dərinə getmək üçün istiqamət seçiləcək. Əlbəttə ki, qara ciyərin problemləri çoxdur. Bu yaxınlarda mən bir konfransda iştirak elədim və hörmət elədiyim bir endoskopist cərrah çıxış elədi. Dedi ki, Azərbaycan da hepatoloqlar 5-10 nəfər hepatoloq var, viral hepatitlərlə məşğul olur. Mən onun çıxışına əlavə elədim. Başa saldım ki, çox hallarda nəinki xəstələr, hətta həkimlər də elə hesab elirlər ki, qaraciyərin yeganə problemləri bu viruslu hepatitlərdir. Əlbəttə ki, bu çox-çox yanlış bir məlumatdır və bəlkə də o ondan irəli gəlir ki, əksər hallarda həkimlər televiziyada və mətbuatda çıxış eləyəndə yalnız viruslu hepatitlərdən danışıqlar. Amma çox-çox təəssüf ə tutalım mən bu gün təqdim etdiyim bir halda bizim klinikanın toplantısında keçən həftənin sadece keçən həftənin bizim şöbəyə müraciət edən xəstələrin arasında diaqnozları təqdim etdim. Onun içində həm şəkərli diabet fonunda yaranmış qaraciyər xirozu, həm 6-7 nəfər Bu müddət ərzində hepatotsellular karsinomanın aşkar olunması oldu bizim şöbədə. Yəni bu ilkin qaraciyərin xərçəngidir bu karsinomalar. Bundan əlavə alkogollu qaraciyər sirozları müraciət ediblər. Biliyar xolanqitlər nadir xəstəliklər sayılan bir xəstəliklər var ki, son vaxtlar onların sayı artıb və sair-vəsair. Ona görə həmin bu müraciətlərin artması və Çox təəssüf ki, bizə müraciət edəyən halda e, ifadə çox belə ifadəli e, zədələnmiş halda müraciət edilməsi məni məcbur etdi ki, bu check-upun təşkilatında müdiriyyətimizə müraciət edim ki, heç olmasa Əhalinin bu barədə maariflənsə, məlumatı olsa ki, belə bir xəstəliklər mövcuddur, heç olmasa ön mərhələlərində aşkar etsinlər və bizə müraciət edəsin. Daha dəqiq desəm, yanılmıramsa, dekabr ayının 6-sından 20-sinə qədər tarixlər əhatədir. İki həftə ərzində, bəli. İki həftə ərzində. Deməli, burdan çağırışı mən də qoşuluram. Dekabr ayının 6-sından 20-si, xüsusilə bu soyuq mövsümlərdə biz daha ağır qidalara üstünlük veririk. Bu bilmirəm qida rasionumuzu bu şəkildə dərtmə yoxsa bu psixoloji bir faktordur? Biz beləmi qəbul edirik? Altta yatan xəstəliklər, şəkər xəstələri, metabolik sindromu olan insanlar, kilolu insanlar heç deyirik axı qaraciyər səssiz orqandır. Yəni iddi ki bu qaraciyər bir şiddətli ağrımalıdır deyə belə bir simptom gözləməyək. Yəni dekabr ayının 6-sından 20-sinə qədər qaraciyərimizi bir Ümumi bir bağışdan keçirtmək məqsədi ilə Bakı sağlamlıq mərkəzinə yaxınlaşırsınız. Və hər kəs genetik risk faktoru olan kilolu insanlar, bax indi burada sayacağıq, hansı xəstəliklər daha çox aktualdır, kimlərdən söhbət gedir, kimlər risk qrupuna aiddirlər. Diqqətli olsanız əlaqə nömrələrində təqdim etdik, o nömrələrə zəng etməli və öncədən növbə almalısınız. Dekabr ayının 6-sı hələ var. İndidən sizin bu fürsətdən istifadə edin. Vaxtınız var ki, və hətta onu da əlavə edeyim ki, ilkin baxışım ə, yəni pulsuz olacaq. Ə, biz ə, tanış olacaq və nəticələri mən ə, xəstələrə Hı -hı. məlumat verəcəm. Ə, o bu fürsətdən istifadə edə bilərlər. Hə, bəli. Siz mən əzöncə də söylədim ee xarici ölkələrdə öz sahəniz üzrə bizi ölkəmizi təmsil edirsiniz. Mən heç unutmaram. ee Çin Xalq Respublikasında bir dəfə bəli, Hı -hı. o o barədə biz burada canlı efirdə danışmışdıq. Hı -hı. Ə, eləcə də Avropa ölkələrində ə, yəni həm şərqdə, həm qərbdə bu areal çox geniş olduğuna görə və coğrafi mühit fərqli olduğuna görə insanların qidalanma rasionları fərqli olduğuna görə, irq fərqli olduğuna görə, əlbəttə xəstəliklərin orada faiz nisbətidir fərqli olacaqdır. Bu mənada siz onlarla bizim sizin baxbu iştiraklarınız sizə imkan verir ki, onlarla bizim ölkəmizdəki o müqayisəni edə biləsiniz və bu sual məsələ məncə sizə ünvanlanmalıdır ki, bizim ölkəmizdə daha aktual Qaracıqər problemləri hansılardır ki, bu bizə bizim coğrafiyamıza xasdır. Çox sağ olun, çox maraqlı, çox vacib bir sualdır. E, mənim çıxışlarıma gəldikdə, mən keçən həftənin şənbə günü Amerikanın Inesis belə bir təşkilatı var. Onlar dünyada deməli qara cəhr mütəxəssislərinin maarifləndirilməsi ilə məşğul olurlar və məni dəvət edədillər çıxış eləməyə. Mənim çıxışım delta hipotezinə Ə, deməli həsr olunmuşdur. Çox diskussiya yarandı çıxışımdan sonra. Çox bəyəndilər professorlar iştirak edən professorlar və ə, hətta mənim çıxışım onları bir qədər bu sahədə daha diqqətli olmağa yönəltdi. Ona görə ki, ə, mən elə bir məsələ qaldırdım ki, ə, ölkələr var ki, orada delta hipotezi, mən də o barədə də danışacağam. -hə, -hə. Delta hipotezi çox sayda aşkar olunur, amma onların sərhəddində olan ə, qonşularda ə, yəni ə, məlumat yoxdur. -hə. Və ə, hətta olanda da yazırlar ki, sayı azdır və mən ə, həmin bu məlumatı çatdıranda, biomedoloji məlumatları çatdıranda, orada bir neçə ölkədən olan professorlar qeyd etdilər ki, biz də skrininqinı daha gücləndirəcəyik ki, yəni delta hipotezinin yoxlanmasını daha gücləndirəcəyik ki, biz ə, həqiqi vəziyyəti öyrənək. Ona görə ki, bizdə yoxlanmır, ona görə sayı azdır. Amma siz indi danışdınız, bu nə dərəcədə ciddi bir xəstəlikdir və bizim diqqətimizi bu sahəyə yönəltdiniz. Biz indi çalışacağıq, bu skrininqinə daxil eləyəcək dərit hepatitdən. Mənə Hı -hı. çox xoş gəldi ki, heç olmasa bizim bu tədqiqatlar, bizim nəticələr ə, hansısa müsbət bir irəliş yaradırlar dünyada. Ə, xəstəliklər barəsində desək, indi ə, deməli Ümumdünya Səhiyyə Təşkilatı 2030-cu ilə ə, ə, qədər çalışırlar viruslu hepatitlərin eradikasiyası, yəni əksəriyyətini, 80%-ni həm B, həm də C hepatitlərinin, deməli viruslu hepatitləri dünyada aşkar olunsun malıcə olunsun və sağalsın. Yəni onun qabağını və profilaktikasını təşkil etmək. Və bildiyiniz kimi 30-cu il ə, çox yaxındır. Biz görək əlmir olaq ki, həqiqətən o vaxta qədər əksər viruslu hepatitləri mənf edək və ə, xəstələri sağaldaq. Hal-hazırda indi bir o qədər viruslu hepatitlər bir o qədər aktual ə, yəni problem sayılmır hepatologiyada. Daha vacib siz dediyiniz və qeyd etdiyiniz metabolik sindromdur və qeyri-alkoqol pi xəstəliyidir hansı ki əvvəllər stabil bir xəstəlik, yəni statik bir xəstəlik sayılırdı, dəyişilməz bir xəstəlik sayılırdı, amma son illər ərzində təsdiq olunan bir faktırdı ki, bu inkişaf edən bir xəstəlikdir. Yəni ə, bir neçə mərhələ keçir, qaraciyərin toxuması sağlam qaraciyər toxumasından keçir piylənməyə. Burada hələ dəyişiklik yoxdur və həmin mərhələdə qanı yoxlayanda bir o qədər dəyişiklik olmur. Amma qaraciyərin ölçüləri artıq böyümüş halda olur. Ondan sonraki mərhələ siatohepatit mərhələsidir. Handa ki orada artıq nəinki qaraciyərin hüceyrələri ölçüləri böyüyür, hətta hüceyrələr o dərəcədə piylə dolur ki, başlayır dağılmağa burada artıq darajensı naxları da artır və e, bu zaman biz əgər xəstəni yoxlasaq, o ALT e, e, AST adlanan testlər onlar yüksək o, alınır. Və bu mərhələ artıq iltihab mərhələsidir. Steatohepatit o deməkdir ki, qaraciyərdə iltihab sif p ilə bağlı olan iltihabdır. Bu zaman pa, parçalanmış hüceyrənin əvəzində fibroz toxuma yaranır və artıq 1-ci addım tsirozlaşmaya başlayır. Ondan sonrakı mərhələ tsirozdur və o da təəssüf ki, son mərhələ deyil. Artıq ıı, yenə də dünyada tədqiqatlar nəticəsində təsdiq olunan bir haldır ki, tsirozun fonunda həmin o qaraciyərdə ilkin ıı, xərçəng yaranır, hepatoselluar karsinom yaranır və ıı, ən dəhşətlisi odur ki, ıı, bu ıı, bütün bu mərhələlər ağrısız hansə bir gözə çarpan simptomlarla müşahidə olunmur və xəstə təsadüf yoxlamalar nəticəsində aşkar eləyir ki, onda hansısa bir qaracərdə dəyişikliklər var. Avropayla Asiyanın fərqi nədadır? Ümumiyyətçi böyük problemlər yaradan qida mədəniyyətidir və həyat tərzi mədəniyyətidir. Çox təəssüf ki, ən çox piylənmə halları Amerikada inkişaf etmiş və başqa inkişaf etmiş ölkələrdə. Ona görə ki, artıq biz çalışırıq, elə biz də ora daxilik. Bizim mətbəhimizi nəzərə alsaq, yağlı miqdarı çox, belə siz dediğiniz kimi xamir xörəkləri daha üstünlük verir və belə yemək əgər həyat tərzi tam hərəkətsiz, hipodinamik bir həyat tərzidirsə, ümumiyyəcə inkişaf etmiş ölkələrdə insan özünü rahatlığa şərait yaradır. Bu nə deməkdir? O deməkdir ki, biz divandan durub liftə minirik, liftdən maşına, maşından yenə işdə kresloya və ə geriyə qayıtmaq. Yəni başqa bir dəyişiklik, aktivlik bizim həyatımızda çox-çox təəssüf Hı -hı. ki, müşahidə olunmur. Ona görə viruslu hepatitlər yox, onlar indi artıq müalicə olunan bir xəstəlikdir və ən aktual hal-hazırda bu metabolit davamını mən yenə də danışaram. Əlbəttə. Doğru söylüyürsünüz. Amerika Birləşmiş Ştatları statistik olaraq ən çox piylənmədən əziyyət çəkən insanların sayıa etibarilə birinci yerdə durur. Və orada qidalanma bilirsiniz ki fast food, fast foodlar yəni yani, tez hazırlananlar. Mən onu burdan hər dəfə deyəndə bizim Amerikaya getməmiş, o Amerikanı görməmiş, orada qidalanmamış bir nəfər belə düşünür ki, nə var ki burada fast food yemədə, ki normal yeməyi. Əslinə galsa, orada dediyiniz kimi yemək mədəniyyəti o formada dadır, çünki normalda orada ə, həyat çox bahalı olduğuna görə və nəzərə alsaq əhalinin sayını, nisbət olaraq faiz olaraq nəzərə alsaq və orada düşünün ki, sağlam qidalanmaq bir avtomobil almaqdan bahadır. Bəli. Bunu deyə bilərəm bu qədərini ə ona görə də burada nisbətlər eyni bizim təfəkkürlə yozmuyaq, tamamilə fərqlidir. O izdən insanlar ə o fast food dediyimiz qida növlərinə üst tuturlar və orada növbələr var, demək olar ki. Bu da ə, əlbəttə ki, altında yatan problemləri gətirib çıxadır və dediyiniz kimi konfort insanın həyatında artdıqca xəstəlik bir o qədər artacaq, xüsusən də elə sizin bəhs etdiyiniz problemlər doğru bildiyimiz yanlışlardan birini söyləyəcəm. Bunu mən sual olaraq ünvanlayıram sizə. Ee, i̇nsanlar özləri özləri üçün müəyyən bir vaxtla periodik olaraq müəyyən analizlər verək deyirlər. Hı -hı. Onların içində bir karakter testlərindən ikisi Ai6 AS-dir deyirlər və nəticələr çox yüksək hududlarda değilsə, əşi o ciddi bir Rahat. problem deyib keçib gedirlər. Hı -hı. Hətta müəyyən bir sistemlərdə, sistem şəklində müəyyən məhlullar istifadə edirlər və s. Bax, elə bir sual bundan ibarətdir. Hansı xəstəliklərdə ailə testi normal ola bilər? Belə bir xəstəliklər varmı? Bu da çox maraqlı bir sualdır. Ona görə ki, çox-çox təəssüf. Mən hər dəfə bu iki göstəricini mənə təqdim eləyəndə deyirəm ki, bu filin bir ayağıdır cəmi bir ayağıdır. Mən burada bütün fili görmürəm. Ona görə ki, hətta bizdə belə xəstələr olur ki, onlarda viruslu hepatit aşkar olunur, amma ALT AST normadadır və ancaq onu yoxlayırlar. Amma virusun yüklənməsini müəyyən edəndə orada milyonlarla virus nüsxəsi aşkar olunur. Bu o deməkdir ki, həmin bu Hı -hı. insanda immun sistemi heç bir ə, cavab vermir infeksiya. Adaten ILTA istənin qaxma deməli mənası nə deməkdir? O deməkdir ki, ə, bədən immun sistemi ə, hiss elir və ə, onu ə, tanıyır ki, həmin o hüceyrəyə, qara digərin hüceyrəsinə virus daxil olunub və immun sisteminin yeganə silahı həmin o hüceyrəni məhv etməkdir, dağıtmaqdır. O dağılanda, hüceyrə dağılanda onun daxilində olan ILT, AST adlanan göstəricilər, mayelər, onlar qana çıxır və nə qədər hüceyrə dağılırsa, o qədər də o ILT AST-nin səviyyəsi qalxır. Əgər insanın immun sistemi xəstə hüceyrəni tanımırsa, yenə deyirəm, ola bilsin ki, virusun sayı milyonlarla ölçülür, amma ILT AST normaldadır. Bu bir hal digər hallarda ALT əsdə normada ola bilər, amma GGT və qələvi fosfataza zəhərlənmə və öt durğunluğu göstəriciləri yüksək ola bilər. Belə bir xəstəlik var, biliyar xolangit. Əvvəllər o birincili biliyar xiroz adlanırdı. Ona görə ki, xəstələr ancaq artıq xiroz mərhələsində həkimə müraciət edirdilər. Amma son illərdə ona birincili biliyar xalan git deyirlər. Ona görə ki, bu, bu diaqnoz yəni xəstəliyin patogenezini göstərir, yaranmasını və gedişatını göstərir. Bu ə, xəstəlik xəstəlikdə qaraciyərin daxilində olan öd balaca nazik, ə, zərif öd yolları iltihablaşır. Və ə, onlar iltihablaşanda, onların divarları şişəndə, iltihab nəticəsində qaraciyərdən öd ə ötk hissəsinə süzülə bilmir, mani, mani e, hiss eliyir və e, qara ciyərdə durğunluq halı yaranır. Xəstələr yalnız o zaman bizə müraciət eləyir ki, onlarda güclü qaşınma başlayanda. Ona görə ki, ilk əlaməti qaşın dəridə qaşınmadır və o onları narahat edəyəndə ağrı vermir, amma çox e, e, təhlükəli bir vəziyyət yaranır. Xəstə bizə müraciət eləyəndə və artıq orada tsirozlaşma gedən halda əlbəttə ki bu xəstəlik autoimmun xəstəlik qruplarına aiddir və bunun müalicəsi çox mürəkkəbdir. Nə qədər tez müraciət eləsə bu xəstə, daha ona effektiv kömək eləyə bilərik. Ona görə 2 də nə göstəricini göstərməklə bizə məlumat gəlmir. Amma təsadüf olaraq, məsəl üçün yenə də deyirəm, keçən həftə mən 2 xanımda biliyar xalanqi diaqnozu qoydum. Ona görə ki, biz araşdırdıq, biz baxdıq, bunun müəyyən kriteriyaları var və ə, bu diaqnozu qoyduq, müalicə yazdıq. Və belə xəstələr bizə müraciət edəndə Təəssüf ki, bir neçə həkimdən sonra bizə müraciət edirlər və əsas şikayətləri o olur ki, bizə diaqnoz qoyulmadı. Artıq diaqnoz qoyulandan sonra müalicə eləmək mümkündür. Ona görə mən hər dəfə xəstələrimizə xahiş eləyirəm ki, əgər siz istəyirsiniz ki, düzgün müalicə alasınız, ilk növbədə həkimə həkim tövsiyə edən müayinələri etdirin ki, mən sizə düzgün diaqnoz, mən sizə diaqnoz qoyacağam. Mən sizə xəstəliyin adını deyəcəm. Yalnız ondan sonra mən müalicə təyin edirəm. Təkcə analizlərə baxıb 15 də nə sistem yazmaq müalicə deyil. Və belə xəstələr olur ki, gəlirlər çox-çox təəssüf. Biz çalışırıq nəyin ki, hazırda indi bizim şöbəmizin reklamı getmir. Ona görə ki, biz hər nişə və hər zaman çalışırıq həkimləri də maarifləndirərək, konfranslar təşkil edərək, o cavan həkimləri dəvət edərək, bütün yenilikləri həmin o biz xaricdə konfranslarda iştirak edəyən zaman və özümüz çıxış edən zaman yenilikləri gətiririk. Burda tərcümə edib Azərbaycan dilində bizim həkimlərimizə təqdim edirik ki, ə göy mənim yanımda gəlib diaqnoz qoyulmasın. Qoy ön mərhələlərdə başqa bir həkimə müraciət edəndə o düzgün diaqnoz qoysun və xəstəyə ə, real olaraq ə, kömək eləsin. Mhm. Bir tərəfdən biz söylədik ki, qaraciyər səssiz orqandır və xəstəliklər bəzən çox şiddətli, çox ağırlaşmış formaya gəlib çıxa bilər və o müddət, o period ərzində, yəni ağırlaşma perioduna qədər hər hansı bir şəkildə pasiyent onu bilməyə bilər, ağırlaşmış halda artıq çox ciddi problemlər ortaya çıxır. Bunlardan danışacağıq, hansı ağırlaşmalardan söhbət gedir. Ən ciddi xəstəliklər daha çox ağırlaşmaya səbəb ol, nəticə etibarı ilə gətirib çıxardığın xəstəliklər hansılardır? Amma biz çıxışımızın əvəlində check-uplardan bəhs etdik və dedik ki, dekabrın 6-sı və 20-si tarixlərində buyurun, gəlin qaraciyərimizi yoxlatdırın. Digər tərəfdən də bunların əlaməti yoxdur. İndi sual meydana çıxır. Risk qrupuna kimlər daxildir? Biz kimləri səsləyirik? Əlaməti yoxdur kəlməsi artıq bütün insanları əhatə edir. Yəni bu biz bu risk qrupundan bəhs edəcəyik, amma ə, qısa aradan sonra. Kəsalanlıq mərkəzinin, qara ciyər xəstəlikləri mərkəzinin rəhbəri, tibb üzrə fəlsəfə doktoru, hepatoloq həkim Gülnərə Ağayeva qara ciyərdə yaranan müxtəlif səbəblə xəstəliklər haqqında danışacaq. Sağlam qara ciyərə sahib olmaq üçün nələri bilmək vacibdir? Bütün bunlar haqqında Gülnərə xanımla maraqlı söhbətləri qaçırmayın. İnvasiv kardioloq Rəsim Ərəmovun təqdimatında sağlam yaşamaq həftə içi 5 gün İctimai kanalda Bəli, zaman elə çox sürətlə keçir ki, ə, bilmirik, proqramın birinci yarım hissəsi hansı arada gəldiyə yumlaşdı və ikinci yarım hissə artıq start verdik. Başlar başlamaz yenə D3-dən danışırıq. D3 əlbəttə ki, D3 vitamin eksiqliyini aradan qaldırmaq üçün istifadə olunmalıdır və qida əlavəsi olaraq istifadə olunur, dəyərli tamaşaçılarımız. Çünki ə, D vitamini bir çox sistemlərdə çox aktiv rol oynayır. Biz onun Afsus ki, fərqində deyilik və bir ailədə 5 nəfərsinizsə, uşaqdan böyüyə hər kəs gedin D vitamini səviyyəsini yoxlatdırın. O 5 nəfərdən üçündə D vitamini əksikliyinin olduğunu görəcəksiniz. Çox maraqlı tendensiyadır, amma bu reallıqdır. Bunu qəbul etmək lazımdır və bununla barışmaq lazım deyil. Siz D va üçün istifadə edərək bu problemi aradan qaldıra bilərsiniz. Sadəcə 2 iki, ikisini söyləyəcəm. Bunlar çoxdur. Sadəcə ikisi, eee, öz aktuallığını durmadan daşıyırlar. Hansıdır biri? Kalsium, sümüklərimizin inşaat materialı hesab etdiyimiz kalsiumun eee mənimsənilməsi üçün D vitamini lazımdır. D vitamini əgər eksikdirsə, kalsiumu orqanizm mənimsəyəcək. Bu da yaşlılarda sümük kövrəkliyinə, yeniyetmələrdə, daha doğrusu uşaqlarda sümüyün formalaşdı, skeletin formalaşmasında qüsurlarla özünü göstərəcəkdir. Eləcə də Bizim bütün orqan və sistemlərimizi bir simfonik orkestrə bənzətsək, qalxın və bənzər və hipofiz maestro rolunu oynayırlar. Onların məs qalxın bənzər vəzirin funksiyasını stimulla edən faktorlardan biri də elə D vitaminidir. Yen yəni, həkim endokrinoloqlarla bu haqqda biz danışmışıq, uzun-uzun həkim terapevtlər, endokrinoloqlar sizə məlumat verə bilərlər mən məhdud zaman çərçivəsində fikrimizi yenə qara cəyər mövzusuna gətirirəm və xatırladın studiyamızın qonağı bizə yeni qoşulan tamaşaçıların diqqətini Bakı Sağlamlıq Mərkəzinin qara cəyər xəstəlikləri şöbəsinin müdiri hepatoloq Gülnarə xanım Ağayevadır. Gülnarə xanımla biz vurğuladıq ki, Bakı Sağlamlıq Mərkəzində dekabr ayının 6-sından 20-sinə qədər check-up proqramı həyata keçiriləcək. Yəni qara ciyər xəstəliklərinin aşkarlanması məqsədi ilə müraciət edin dedik. Bəs kimlər müraciət etsinlər? Ya o da yaxşı sualdır. Ona görə ki, əgər biz qara ciyərin xəstəliklərinin səbəblərini bölsək, viruslu hepatitlərə gəldikdə B hepatiti viruslu B hepatiti həm cinsi yolla, həm ə, ana bətnində ə, olan uşağa, an, xəstə anadan keçirilir və ə, qan vasitəsilə keçirilir. Deməli, bu səbəblərdən insanın həyatında hansısı biri olubsa, məsləhətdir B hepatitinə yoxlanılsın. Əgər peyvənd vurulmayıbsa, müdafiə olunmayıbsa, bu bir C hepatiti u da qanla qan vasitəsi ilə yolxan xəstəlikdir və əgər ə, həyatında nə vaxtsa, indi yox, lap doğulandan indiyə qədər nə vaxtsa ə, qan köçürmə olub, əməliyyatlar olunub, diş müalicəsi, salonda manikür, pedikür, tatuaj, piercing halları olubsa, ə, C hepatiti mütləq və qaracıq sınaqları mütləq yoxlanılmalıdır digər tərəfdən e, mən endokrinoloqlarla çox sıx e, deməli münasibətdə oluram ki, e, bizim işimiz elbirdi. Niyə? Şəkərli diabet uzun müddət e, sürən e, şəkərli diabet e, qaraciyərdə e, zədə çox ciddi belə şiddətli zərbə vuru, vura bilər yüksək şəkər və əvvəllər əgər hesab olunurdu ki, şəkər xəstəliyi böyrəkləri, gözü və periferik damarları zədəliyisə qaracərdən heç kəs danışmırdı. Son illər Yenə də dünyada aparılan tədqiqatlar onu təsdiq eliyib ki, qara ciyərdə zərbələrdən biridir. Ona görə ki, qara ciyərdə nəyin kipiylənmə, nəyin ki iltihab yaranır. Hətta tsirozlaşma və həmin o tsirozlaşmış qara ciyərin fonunda xərçəng yana bilər. Təkcə bir şəkərlə, yəni başqa heç bir səbəbi olmadan, təkcə bir şəkəri olan xəstədə bu cür ciddi qara ciyərdə dəyişikliklər ola bilər ə ona görə şəkərli diabet olan xəstələr də mütləq vaxtaşırı bir dəfə yox, vaxtaşırı ildə heç olmasa bir dəfə check-up-dan keçməlidir, qaraciyər check-up-undan. Bundan əlavə hansılardır? Əlbəttə ki, çəkisi artıq olan, metabolik sindromu olan xəstələr və əgər çəki çoxdursa, qaraciyə ümiyyətcə piylənmə, ümumi piylənmə varsa Ə, mütləq qara ciyəri yoxlamaq lazımdır ki, bu ə, zaman ə, qara ciyərin ə, nə dərəcədə zədələnməsi müəyyən olunsun və müalicə lazımdırsa müalicə təyin olunsun, müalicə lazım deyilsə ə, başqa üsullar ə, pəhriz, idman, ə, fiziki aktivlik, həyat tərzinin dəyişilməsi məsləhət görülür. Bizdə belə xəstələr çoxdur. Və e, nəhayət e, irsi xəstəliklər çoxdur. E, biz e, bizdə e, tutalım yenə də nəzarət altında Wilson xəstəliyi var. Bir neçə belə xəstəmiz var ki, o da e, irsi olaraq misin Ə, mübadiləsinin pozulmasıdır və misin qaraciyərdə toplanmasıdır. Nəticəsində yenə də qaraciyərin tsirozu yaranır. Belə xəstələr adətən uşaqlar olur. Ə, ə, yəni heç bir şikayəti vermədən birdən-birə qarna su yığılan halda valideynlər müayinə edirlər ki, ə, burada hansısa bir problem var və o istiqamətdə axtarış aparırlar. Çox təəssüf bəzən bu çox gec mərhələlərdə olur ə e, yenə də əgər qaraciyərin əlamətlərindən danışsaq, əgər səbəbsiz yorğunluq yaranırsa insanda, ilk növbədə əlbəttə ki, ürək e, yoxlanılmalıdır, amma onunla bərabər də qaraciyərin sınaqları, qaraciyərin ultrasəs müayinəsi mütləqdir ki, e, qaraciyərdə yenə də ağrı o zaman yaranır ki, artıq GBdə e, türlər karsinoma, o <coughs> kəskin ağrı verir <coughs> <coughs> e, və yaxud küt ağrı verəndə o ifadəli dəyməsidir. Hə. Belə. Ə, porada bizim verilişin ə, anonsunda başlar başlamaz bir sual səsləndi. Qaraciyərimizin xəstələnməsi deyə. Mən bəsi tərzə söyləyəcəm. Qaraciyar problemlərinin yaranmasın deyə nələri etmək lazımdır? Yəni profilaktika. Bundan bu sual çünki undacıyım hər dəfə bu anonsda var. Bunu səsləndirək, sonra mən konkret olaraq Bir neçə xəstəlik haqqında sual verəcəyəm sizə. Buyurun. Profilaktika. Əlbəttə ki, bizim əsas məqsədimiz ıı, vir, ıı, bu qara ciyərdə yaranan müxtəlif xəstəliklərin qarşısını almaqdır. Və ıı, ilk növbədə viruslu hepatitlərdən dedikdə, Hı -hı. Iı, biz görəy onu da ıı, boynumuza alaq ki, nəinki Azərbaycanda, bütün dünyada Viruslu hepatitlərin yayıLMasında həkimlərin də ə, rolu var. Kifayət qədər sterilizasiya olunmayan alətlərin vasitəsi ilə bu xəstəlik bir ə, insandan o bura insana keçirilir. Hı -hı. Və əlbəttə ki, insanlar özləri bu barədə bilməlidilər və ə, tələbkar olmalıdırlar. Bu həmin o nəzarətə, o sterilizasiyanın nəzarətinə. Amma aması nədir? bəki hipotezinin və onunla bərabər ə, bir dəfəli de delta hipotezinin müdafiəsi çox asan bir yolla qabağını alınır. Bu da ə, peyvənddir. Ə, son illər mən peyvənddə bəlkə də ayrı bir veriliş ə, sizə məsləhət görərdim. Ayırasız. Ona görə ki çox-çox təəssüf ki Ə, bizim əhalimiz peyvənd barəsində ma tam maariflənməyib. Hepatitə qarşı peyvənd. Bütün bəsildir. peyvəndlər barəsində Aha. danışmaq lazımdır. Ona görə ki, mən gündə ə, o peyvənd barəsində olan ə, düzgün olmayan məlumatla ə, rastlaşıram və xəstələrin danışdığı ilə rastlaşıram. Ə, saxta araş almaqla rastlaşıram. Ona görə Peyvənd qorxulu deyil. Peyvənd ə, keyfiyyətli olsa, o ə, insana həqiqətən sağlamlıq bəxş edir. Ona görə ki, o müdafiə edir və təkcə indi korona ə, əleyhinə peyvənddən söhbət gedir hər yerdə, amma biz mən hər dəfə xəstələrəmə deyirəm ki, siz yaşayırsınız peyvəndlərin hesabına. Ona görə ki, sizdən uşaqlıqda icazə almadan bütün peyvəndləri vurublar. Ona görə siz uşaqlıqda vərəm tutmamısınız. Ona görə ki, uşaqlıqda aparılan vərəm, keçirilən vərəm ciyərlərə, ağciyərlərə təsir eləmir. O, sinir sisteminə təsir eləyir və adətən meninqoensefalit verir, ölümlə deməli qutarır. Ona görə verəmə verəmə lehinə peyvəndi uşaqların 1-ci günündə, doğulan günündə vurulmalıdır ki, müdafiə olunsun. Həmçinin B hepatitinə qarşı 1-ci gün ə, həyata gələn gününə ə, həmin o peyvənd vurulmalıdır. Niyə? Ona görə ki, uşaqlıqda keçirilən B hepatiti 6 yaşında artıq GPT sürülər karsinomaya gətirib çıxarır, siroza və ə, ilkin xərçəngə gətirib çıxarır. Ona görə təhlükəli xəstəlik olduğuna görə ilk günündə uşaqlığın yenidən doğulan uşaqlara həmin o sxemə daxil olunub və başqa peyvəndlər də həmçinin. Ona görə ə, ə, həmin bu sizin platformadan istifadə edərək mən Nəinki təkcə öz xəstələrimə, bütün əhaliyə müraciət edirəm və peyvənddən qorxmamaq arzusu ilə diləyirəm sizə ki, peyvəndi gedin, vurun korona qarşı. Biz 15 ildir ki, bizim şöbədə qripə qarşı bütün xəstələrimiz müdafiə olunur və ə, mənim çirozlu xəstələrim, ağır xəstələrim əvvəl qripdən sonra Çox ağır fəsaddlarla rayonlardan zəng edib bizdən yardım istəyəndə biz həmin o peyvəndləməni bizim proqrama salandan sonra mən rahat otururam. Ona görə ki, xəstələrimiz qrip tutmurlar və onların birgə mənimlə birgə mübarizəsi uğurla keçir. Pevəndi vurmaq lazımdır. Deməli B hipotetinin təəssüf ki, C hipotetinə qarşı pevənd yoxdur, amma B hipotezi daha çətin müalicə olunur, daha tez yayılır. Ona qarşı pevənd var, onu vurmaq lazımdır. Və xronikləşə bilər. Və B hipotetinin risk qrupları hansılardır? Çox təəssüf bəzən e, cərrahlar bizə təcili zəng elirlər ki, mən e, bu hipotezli xəstəni e, ə, ə, əməliyyat eləyəndə skalpelindən öz e, əlcəyimi kəsdim, zədələdim dərimi. Çox pis. Sən, siz görək e, öncədən risk qrupusu, siz görək öncədən peyvent vuraydınız və əlbəttə Bəli. ki, biz onlara kömək edirik həmin e, məğamda, amma <coughs> bunu öncədən təbliğ <coughs> eləmək lazımdır ki, cərrahlar, stomatoloqlar, onlar hamısı risk qrupudur. <coughs> e, e, diş həkimləri laboratoriyada iştiən həkimlər, təkçi həkimlər yox. Bərbərə gedən, kəsmiq gedən, polisdər, polis o da hansısa bir tutalım, hansısa bir bu hadisəyə gələndə orada həmin o yaralanın qanına əl Yəni qan təması qan olma ihtimalı. Qan təması, olma təması olan olsun. hər bir Bəli. kəsə məsləhət görülür, peyvənd vurulsun. Qan xəstəliyi olan, hansı ki, davamlı qan köçürülmə olunursa onlara məsləhətdir ki ə, əksəriyyəti peyvənd vursun bu hepatitə qarşı. Viruslu hepatitləri qoyaq qırağa. Digər qaraciyər xəstəliklərində ə, hansı profilaktika olmalıdır? Əlbəttə ki, ən böyük profilaktika sağlam həyat tərzidir. Mən bütün xəstəliklərdən danışdım, alkoqol hipotezlərindən danışmadım və çox təəssüf ki, spirtli içkilərin alıcıçıları içərkə içə həm beynini zəhərləyir və həmin o ə, qorunma instinktinini sakitləşdirir və onunla bərabər qaraciyəri sıradan çıxarır. Bir o zaman oyanırlar ki, artıq ağır fəsaddlar yaranır. Bu da hansı fəsaddlardır? Qarnına su yığılır və yaxud komaya düşür və yaxud boğazından qanaqma verir. Bu təhlükəli, qorxulu bir fəsaddlardır. Belə halda gələn xəstələr əlbəttə ki, içgini Əksəriyyət yenə də həmmə yox, amma əksəriyyəti dayandırır. Hı -hı. Amma bu vəziyyətə niyə gətirirsən? Əgər sağlam həyat ə, deməli həyat tərzi sürürsənsə, sən özün özünə qəsd eləmirsənsə, səndə alkogolli tsiroz yaranmayacaq. Hı -hı. Və nəhayət, sonuncu mənim ən sevimli ə, mövzum bu ə, ə, metabolik sindromdur. Çalışın Əlbəttə ki, bizim həyat tərzimiz, bizim mentalitetimiz bir bir qədər ə, idmana ə, belə çox ə, diqqətsiz yanaşmamız ə, metabolik ə, sindromlu xəstələrin sayının artması ilə müşahidə olunur. Onun qarşısını almaq düzdür. Son illər bir qədər vəziyyət ə, yaxşılaşıb. Mən bulvarə çıxanda çox sevinirəm ki, artıq çox insanlar velosiped sürürsə, sürür, qaçır və bu çox sevindirici bir haldır ki, artıq ə, idmanla məşğul olan ə, insanlar daha çox olub. Yeməyin miqdarını azaltmaq, fiziki aktivliyi artırmaq və bu ə, yaşdan asılı deyil. Bunu mən mütləq deyirəm. Ona görə ki, ə, yenə deyirəm, ə, bir neçə il bundan əvvəl mən bu misalı dəfələrlə gətirirəm. Ə, mən ə, Avstriyada ə, ixtisaslaşmada olanda 100 yaşında qadın Bizim klinika müraciət etdi və o xanım şəkərli diabet idi, amma onunla bağlı klinika daxil olmamışdı sadəcə velosipeddən düşüb ayağını zədələmişdi və biz müayinədən keçirirdik ki, ə, burada sındıqdır və yaxud başqa bir dəyişiklikdir. Baxın, 100 yaşında şəkərli diabetdə, yəni bizdə 70 yaşından yuxarı olan şəkərli diabet mütləq fəsadlıdır, hansısa bir problemi Bən. var. Amma bu qadın çox gümrah idi və həmin ə, mağamda mən özümə də qayda qoydum. Yaşa dolduqcan fiziki aktivliyi azaltmaq yox, artırmaq lazımdır. Və ə, ə, həm idmanla məşğul oluram, həm yeməyimi azaldıram, həm gündəlik fiziki aktivliyimi artırmışam ki, ə, həmin o problemlərlə üzləşməyim. Həkim görək birinci özündən başlasın ki, ə, xəstələrinə də tövsiyə edə bilsin. 100% qatılıram bütün fikirlərinizə. Tamamilə ə, doğru fikirlərdir. Mə, mən biz son günlərdə, son zamanlarda, dostlar, aylarda deyim. Eee oxuduğum kitabların içində bir Azərbaycan dilinə tərcüməsi son söz olaraq keçən bir kitab var idi. Bu qidalanma ilə bağlı, yanlış qidalanma və insan psixologiyasının ikisinin bir aradadır. Yəni insan təfəkküründə qidalanmanın eee rolu, payı haqqındadır. Mən uzun danışmayacağam, orada bir cümlə deyəcəm. Hansı ki, şəxsən mənə təsir göstərdi və O kitabın təsirindən mən 15 kq arıqladım. Həllə. Düşünün, uşaq yaşlarındakı mən, yəni siz, uşaq yaşlarındakı sizi düşünün. Uşaq vaxtı yeməyə zorla hardasa yedizdirirlər bizə. Yemək yemirik. Niyə? Çünki fikrimiz ancaq aktivliklikdə, Bəli. müxtəlif aktivitələrdə olur. Amma böyüyəndə tam tərsini oluruq. Aktivliyi azaldırıb biz daha çox fokuslanırıq oturaq həyat tərzinə. Bizi dəyişə nə oldu? harda o dəyişiklik baş verdi. Ora geri qayıtmaq və əvvəlki insan olmaq lazımdır. Yəni yeməyin üzərində, qidalanmanın üzərində fokuslanmaq deyil, həyat tərzimiz üzərində fokuslansaq. Əh. Yəni yemək üçün yaşamırıq, daha doğrusu yaşamaq üçün yeyirik. Bax belə bir tendensiyanı orada bir kitab tamamilə bax bu frazanı izah edir və çox ciddi elmi əsaslarla izah edir. Orada biya kimya və fizikanın tutun fəlsəfiyyəyə qədər hər bir statlar deyili və bu kitabı yazan şəxs ə, mən sizə deyir ki, ə, bütün dünyanı gəzib, bütün dünyanı, bütün ölkələrini gəzib, ə, hətta o manastırlarda belə, Hindistanda belə, Çində belə, Tibetdə belə görüşlər keçirib, onun hamısını əks etdirib və illərin ə, belə toplanmış bir fikirlərini Təcrübəsin. ortaya qoyub, təcrübəni qoyub ortaya və, <laughs> və <laughs> möhtəşəm də orada izahlar var. İnsan onu oxuduqca özünü dərk edir. Yəni özünü dərk edərkən insan artıq demək olar ki, o problemlər də ondan yan keçmiş olur. Çox maraqlıdır, hər şey psixologiyadan asıldır. Mən mövzumuza qayıdaq deyirəm və sizin COVID-lə bağlı indi biz nəzərə alsak ki, pandemiya şəraitində hələ də yaşayırıq və bütün dünyanı cənginə almış bu COVID-19 virusu və onun indi son zamanlar davam edən mutasiyaları, hələ də bitib-tükənməyib, var yoluxmalarımızın sayı yetəri qədərdir. Az faizli olsa belə yenə də insanlar həyatını itirir. Hələ də davam edir bütün dünyada. Və siz vaksinasiyadan bəhs etdiniz. Mən də yerdim bu pandemiyada elə bu 2 il zaman keçib, e, bəlkə də statistika üçün 2 il az bir zamandır elmi statistika üçün, amma reallığı qiymətləndirmək mümkündür ki, ə COVID-19 virusu və qaraciyər. Qaraciyər bunun öhtəsilə necə gəlir? Nəzərə alsaq ki, bizim laboratoriyamızdır və post-COVID sindromlar var indi hal-hazırda. Ümumiyyətlə bu məsələlərə toxunaq. Ə, mənim bir ə, balaca tədqiqatım ə, çap olunmuşdu və biz ə, çıxış də elədik o mövzuda. Ə, həmin COVID, <coughs> yəni koronavirusu nə dərəcədə yəni bu korona ə, COVID xəstəliyi keçiriləndən sonra nə dərəcədə qaraciyərə təsir eləyir və eləyirmi ona görə ki niyə görə o tədqiqatı keçirdik ona görə ki ə, korona ə, xəstəliyini koronavirus xəstəliyini keçirən insanlar Ə, təsadüfən qara ciyər sınaqları yoxlananda onlarda hamıda bəlkə də olmaz, amma müəyyən bir hissədə ə, qara ciyər sınaqları artmış olub. Və ə, burada bir neçə səbəbləri mən indi ə, işıqlandırmaq istərdim. İlk növbədə əlbəttə ki, ə, koronavirus özü ə, ə, öncədən bizə hesab eliyirdi ki yalnız ağciyəri zədəleyir amma bu 2 il ərzində artıq bir qədər təcrübəmiz, məlumatımız bu virus barəsində artıb və əgər o mikrotsirkulyasiya sisteminə təsir eləyir, xırda damarların trombloşmasını əmələ gətirirsə, o həmin Ə, ə, başqa bədənin poliorqan dəyişiklikləri yaranır. Yəni ki, başqa özvüllərdə olan mikrosirkulyasiya sistemini həmçinin ə, pozur. Və ə, ə, əgər belə bir hal olarsa, o özü ə, özü də virus hüceyrənin özünü yox, ona gələn öd yollarını zədəlir və bu ə, artıq özü iltihab yaradır. Bu da qaraciyərin dağalma hüceyrələrinin dağılmasına ə, gətirib çıxarır. Bu bir səbəb Ə, yəni indi o da tədqiqat ə, səviyyəsindədir, hələ tam təsdiqlənməyib, amma o da bir ə, versiyadır. İkinci ə, onu mən dəqiqliklə deyə bilərəm ki, səbəbkarı bəzən bizim digər mütəxəssislər və yaxud ə, qorxan belə deyək də, ə, yəni müalicə ilə məşğul olan və ə, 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 həmin bu müalicəni kiper müalicəyə çevirən, yəni 5-6 antibiotik təyin olunan halda bu artıq toksid hipotezlərə gətirib çıxarır. Bəzən xəstəni sorğu-sual eləyəndə deyir ki, mənə 2 həftədən də çox 3-4 antibiotik vurulub. Handa ki, antibiotiklərin təyinatı siz bildiyiniz kimi o sırf gəreq səbəbini tapasan ki, o antibiotik təyin olunsun. Ona görə ki, antibiotik virusa heç bir təsiri yoxdur. Antibakterial müalicə virusa təsir eləmir. Burada ancaq virus əleyhinə müalicə aparılmalıdır və ya əgər ikincili infeksiya qoşulursa yalnız o hallarda antibiotik təyin olunmalıdır. Hı -hı. Burada patogenezi tam başqadır bu xəstəlinin. Amma təəssüf ilk mərhələlərdə də indi də təəssüf təkdik hallarda biz o ə, hallarla üzləşirik ki, xəstəyə 3-4 antibiotik lazımsız antibiotiklər təyin olunur və bu da qaraciyər toksiki hepatitlərinə gətirib çıxarır. Və nəhayət üçüncü səbəbdə, əgər bu xəstədə hansısa öz problemləri, qaraciyər problemləri olubsa, koronavirus infeksiyası immun sistemini zədələyəndə, zəiflədəndə Həmin o ə, səbəblər üzə çıxır. Və bu üç səbəb əsas səbəblərdir ki, korona virus infeksiyasından sonra ə, xəstələr nəinki ağciyərini yoxlasınlar, çox məsləhətdir ki, onlar qaraciyəyə də diqqət yetirsinlər. Ona görə ki, ağciyər xəstə olan halda hansısa simptomlar verir. Öskürək, boğulma, ə, nə bilim, bəli həmin gəlməsi vəsair-vəsair. Qaraciyər yenə də təkrarlayırıq. Heç bir ə, məlumat verməyə gəcə. Ona görə ə, tövsiyə edirəm ki, koronavirus infeksiyasını keçirən ə, insanlar, onlar da qaraciyərini yoxlasınlar. Mhm. Bəli. Eee, bir daha xatırladıram, dekabr ayının 6-sı, 20-si tarixlərində ə, Bakı Sağlamlıq Mərkəzində qaraciyər problemlərini aşkarlamaq məqsədi ilə qaraciyərimizin qara bir skrininqi, yəni check-up müəssisə icra olunacaq. Əlaqə nömrələrini görürsünüz, zəng edin, müraciət edin. Və e, Günelər Xan Mahayeva Bakı Salamlandırma Mərkəzində çalışır. E, otağın önündə bir bayraqlar vardı. Yenə varmı o bayraqlar? Bu o, o xəritə bizim ən, ən belə pozitiv olan, bizim şöbədə ən pozitiv olan bir hissədir və bu onu da qeyd eləyim ki, keçən həftə 45 təvəllüdlü şöhrət ordenli bir həkim birinci dəfə ilk dəfə bizə müraciət edəndə heç bir şeyə bizim bacarığımıza inanmayan bir həkim tam sağalıb və öz bayrağını həmin o ö, löfəyə taxıb ə, çox sevindirici bir hal idi. Biz ondan bəlkə də çox sevinirdik. Həmin o xala yaşlı qadın idi, qaraciyər sirozu var idi. Bizə müraciət eləndə müalicə çox çətin keçdi. Fəsaddlar üzə çıxırdı və sər-vəsay. Amma Biz əlbəttə ki bu bizim qələbəmizdir ki o cür ə, xəstədə biz virusu tam təmizlədik amma bu hələ ki müalicənin sonu deyil ona görə ki indi də biz həmin o qaraciyərin hüceyrələrini bərpa etmək istəyirik və yəni keçən həftə bizim bir bayrağımız da həmin o vəfədə. Yəqin ki o xəritəmizin üzərindəki o söylədiyiniz o balaca bayraqlar ə, yenilənib hər dəfə patientlər yenilənir çünki mən Çox alır mən bir mənzərə xatirimdədir. Güneləri xanımın otağının önündə Azərbaycanımızın xəritəsidir. Yəni mövzunu izah edirəm. Biz hər dəfə verilişdə bunu söyləyirik. Orda hər bölgədən kim müraciət edibsə, o pasiyent sağaldıqdan sonra orda həmin bölgədə o, o pasiyentin bir səgi paketli fəstələr. E, bəli, o pasiyentin rəmzi mənada bir e, göstərici xarakterli bir bayraq da ora yerləşdirilir və bir görüntüdə Azərbaycan xəritəsi ümumiyyətlə görünmürdü. Bu tamamilə bayraqlardan ibarət idi. Bu o deməkdir ki, bütün bölgələrdən bu qədər sayda pasiyentlər gəlib, artıq sağalmış pasiyentlərdən söhbət gedir. Onlar əlbəttə hər dəfə yenilənir. O, Təşəkkür o xərit, edirəm. Xərid, mən bir biraz o Bəl. xəritədən deyim, bir cümlə əlavə edim. İlk e, dəfə o xəritənin ideyası Xəstələri bir qədər inandırmaq və pozitiv istiqamətdə yönəltmək idi. Onlar görəndə ki, kimsə sağalıb, müalicəyə daha həvəslə, daha düzgün riayət eləyirlər, ona görə indi get-getə saylar artır və biz ona çox sevinirik. Çox maraqlı, çox kreativ, həvəsləndirici bir ideyadır. Təşəkkür edirəm sizə. Siz də çox sağ olun. Əvvəlcə dəvətimizi qəbul edib iştirak etdiyiniz üçün və çox dəyərli tövsiyələri bizlərlə tamaşaçılarımızla paylaşdığınız üçün minnətdaram. Sizə studiyamızın qonağı Bakı Sağlamlıq Mərkəzinin Qaraciyər Xəstəlikləri şöbəsinin müdiri, tibb üzrə fəlsəfə doktoru Günnarə xanım Ağayeva idi. Biz qaraciyər xəstəliklərindən danışdıq və müəyyən mənalarda əlbəttə həm vaksinasiya, həm qaraciyər xəstəliklərinin profilaktikası, həm də eyni zamanda ağırlaşmış qaraciyər xəstəlikləri karaciyər sirozu, karaciyər xərçəngi mövzusuna toxunduq. Əlbəttə də bunların hər biri üçün ayrı-ayrıcə saatlarca müzakirə predmendir və biz bunu danışa bilərik. Əfsus ki, məhdud zaman çərçivəsində maksimum biz bunlara toxuna bilərik. Məqsəd istiqamət verməkdir. Bu günlük bu qədər. Sabah görüşənədək, hələlik.